Salamlar, hər birinizi xoş gördük. Bu videoda mən sizə Time kitabının 3-cü fəsil üzrə testlərinin izahını verəcəm. Gəlin, vaxt itirmədən 1-ci sualın izahını keçək. 1-ci sualda deyir ki, geriyə planlama haqqında deyilən fikirlərdən biri doğrudur. İlk əvvəl bunu deyək ki, geriyə planlama həm illik planlaşdırmada, həm də gündəlik planlaşdırmada istifadə oluna bilər və burada əsas məqsəd təlim məqsədini müəyyənləşdirmək, həmin məqsədlərlə bağlı qiymətləndirmə üsul və vasitələrini seçmək və daha sonra həmin nəticələrə çatmağa xidmət edən fəaliyyətləri seçməkdən söhbət gedir. İlk başda bunu deyim ki, təlim nəticəsi və təlim fəaliyyəti tamam başqa anlayışlardır. Təlim nəticəsi odur ki, biz bunu öncədən müəyyənləşdiririk və sonda bizə əldə etməli olduğumuz məqsəd burada öz əksini tapıb, amma təlim fəaliyyəti isə həmin məqsədə çatmaq üçün etdiyimiz hərəkətlər, seçdiyimiz üsul və vasitələrdir. Gəlin, indi birinci suala baxaq. Geriyə planlama haqqında doğru fikri axtarırıq. A variantında deyir ki, yalnız dərsin illik planlaşması üçün nəzərdə tutulur, bu səhvdir. B variantında deyir ki, bir əsas məsələyə diqqət yetirmək lazımdır təlim nəticələri. Xeyr, mən bayaq sadaladığım 3 məsələyə diqqət yetirmək lazımdır. C-də yalnız gündəlik planlaşdırma səhvdir. D variantında əvvəlcədən qiymətləndirmə üsul və vasitələri yox, əvvəlcədən təlim nəticələri müəyyənləşdirilməlidir. Və E variantında müvafiq nəticələr müəyyənləşməsi, qiymətləndirmə üsul və vasitələri və nəhayət fəaliyyətlər ona görə E variantımız düzgün cavabdır. Keçək ikinci suala. Bu, şagirdlərin dərsə cəlb olunması mövzusuna da aiddir. 5 səviyyəsi var dərsə cəlb olunmanın. Yüksək, strateji və ənənəyə uymaq, geri çəkilmə və xaos. İlk başda gəlin bunlar haqqında sizə qısa məlumat verim. Yüksək cəlb olunma odur ki, dərsdə mənim diqqətim də yüksəkdir, həvəsim də, bağlılığım da. Və mən heç bir çətinliyin qarşısında boyun əymirəm. Bütün diqqətim dərsdədir. Strateji uyğunlaşmada belə deyək ki, diqqətim aşağı faiz olur, amma bir həvəsim, bağlılığım var və bu deməkdir ki, mən məsələn, yaxşı qiymət almaq üçün dərs oxuyuram, yəni müsbət şeylərə fikrimi cəmləyirəm və nəsə bir kənar səbəblərdən dərsə marağım olur. Bunu da qeyd edeyim ki, strateji uyğunlaşmada yadda saxlayırsınız ki, elə ən belə deyək, ənənəyə uymaqdan fərqi ondan ibarət ki, burada bir müsbətlilik var. Amma onu da qeyd eləyək ki, burada yadda saxlamalı olduğumuz digər məqam odur ki, əgər kənar səbəb dayansa, biz bunu etməyəcəyik və yəni kənardan nəsə bir müdaxilə olsa, biz anında onu saxlayacaq. Məsələn, dedik ki, tapşırıq yazdığım yerdə zəng vuruldu və mən orada tapşırığı dayandırıram, çıxıb gedirəm. Ənənəyə uymaqda odur ki, hər üçü aşağı səviyyədədir və bu zaman belə deyək ki, mən nədənsə qorxduğum üçün hərəkət edirəm. Məsələn, anamdan qorxduğum üçün dərs oxuyuram və ya aşağı qiymət almamaq üçün dərs oxuyuram. Mənfi nəticələrdən qaçmağa çalışıram. Digər geri çəkilməkdir. Geri çəkilmədə odur ki, diqqət yoxdur. Yəni, hər üçü yoxdur ümumiyyətlə. Diqqət, həvəs və bağlılıq heç biri yoxdur. Və bu zaman mən tapşırığı etmirəm, amma heç kimə də mane olmuram, sakitcə durub qalıram yerimdə. Və bir də var idi xaos, amma burada isə artıq mənim diqqətim başqa yerə yönəlib və onu da qeyd edeyim ki, artıq burada geri çəkilmədən fərqli olaraq mən nəinki tapşırığı həll etmirəm, eyni zamanda digərlərinə də mane oluram. İndi burada bizdə üçünü istəyir: yüksək cəlb olma, strateji uyğunlaşma və ənənəyə uyum. Deməli, şagird tapşırığın həllində iştirak etmir, ondan heç nə öyrənmir. Bu, geri çəkilməyə aiddir. Ona görə A variantını avtomatik olaraq çıxırıq. B-də deyir ki, özü üçün dəyərli və lazımlı bilir, həllində yaranan çətinliklərə təslim olmursa, deməli ki, bu, yüksək cəlb olunmadı. C-də deyir ki, birbaşa əhəmiyyəti şagird üçün çox azdır, amma digər kənar səbəb sözünü gördüysə, bu, strateji uyğunlaşmadır və mənfi olacaq nəticə sözünü gördüysə, bu, ənənəyə uymaqdır. Yəni, düzgün cavabımız E variantı. Üçüncü suala keçək. Burada da geri çəkilmə, xaos və ənənəyə uymağı uyğunlaşdırmalıyıq. Deməli, şagird tapşırığın həllində iştirak etmir, ondan heç nə öyrənmirsə, bu, bayaq da dedik ki, geri çəkilmədir.
Burada onun məqsədi oluna minimum tələbi yerinə yetirməkdir. Ona görə də burada öyrənmə səthi səviyyədə baş verir deyirsə, bu aiddir ənənəyə uymağa. Şagirddə intellektual tapşırıqlar ümumilikdə təhsilə qarşı mənfi münasibət formalaşırsa, bu xaosdur, yadda saxlayırıq. Və şagird tapşırıqı yerinə yetirməkdə ümumiyyətlə başqalarına da mani olursa, bu da xaosdur. Deməli, 1-ə A, 2-yə CD, 3-ə B, yəni düzgün cavabımız B variantı. İnşallah bununla bağlı sizə ayrıca bir video çəkəcəm. Verilənlərdən biri gündəlik planlaşmada öz əksini tapmır. Yadda saxlayaq ki, biz gündəlik planlaşdırmada göstərdiyimiz standartlar alt standartdır, yəni dərs zamanı bizə lazım olan nəyi ki əldə eləyəcəyik o. Burada əsas standart yoxdur. Əsas standart amma illik planlaşdırmada qeyd olunur. A variantı ona görə variantımızdır. Yerdə qalanlar hamısı gündəlikdə öz əksini tapır. 5-ci sual. Verilənlərdən biri dərsin təlim nəticəsi ilə bağlı buraxılan səhvlərə aid deyil. Deməli, təlim nəticəsinin əsas səhvləri bunlardan ibarətdir. İstə sadalayın 1-ci. Alt standartı təlim nəticəsi kimi görmək, bir dərs üçün həddən artıq təlim nəticəsi yazılmaq və bir də şagirdlərə bildirməmək. Bir də bunu yadda saxlayaq ki, belə bir sual var idi ki, bir alt standartı reallaşdırmaq üçün neçə təlim nəticəsi çıxartmaq lazımdır? Bu yadda saxlayırıq ki, həmin alt standartın reallaşmasına xidmət edəcək qədər. İkinci yadda saxlamalı olduğumuz bir məqamda təlim nəticəsindən alt standart çıxmır. Bunu mütləq şəkildə qarışdırırlar deyə vurğulayıram. Yadda saxlayırıq ki, alt standartdan təlim nəticələri çıxır. Yəni, təlim nəticələri həmin o alt standartın reallaşmasına xidmət edir. İndi keçək variantlara. Deyir ki, buraxılan səhvlərə aid deyil. Alt standartın özünün təlim nəticəsi kimi götürülməsi dediyi ki, səhvdir. Daha sonra bir dərs üçün həddindən artıq sayda olmaz. Bir dərs üçün maksimum 2 təlim nəticəsi müəyyənləşdirməsi bu səhv deyil, ola bilər. Təlim nəticəsini şagirdlərə bildirilməməsi səhvdir. Əsas missiyanın dərs müddətində qarşıya qoyulan məqsədə çatmağın olmaması, əksinə mütləq şəkildə məqsədə çatmaq olmalıdır. Amma bir şey yadda saxlayaq ki, ola bilər ki, maksimum 2 təlim nəticəsi bizə məsələn lazım olsun. Yəni alt standartda nə qədər lazımdırsa o qədər olmalıdır. 6-cı sual, yanlış fikri müəyyənləşdirək. Təlim fəaliyyətləri qoyulan təlim nəticələrinə çatmaq üçün dərsin hər bir mərhələsini sinifdə görülən işləri təsvir edir. Deməli, bir burada təlim nəticələrinə çatmaq üçün görülən işlər düzgündür. Bu, təlim fəaliyyətimizin tərifidir. Müəllim mövzu və məzmuna uyğun olaraq sinif fəaliyyətlərinin bütün sinif, kiçik qruplar fərdi işlə bəli, bu düzgündür. Bunu öncədən müəyyənləşdiririk ki, mən dərsi hansı tipdə keçmək istəyirəm, hansı formadan istifadə edərək keçmək istəyirəm. Təlim fəaliyyətləri dərsin son məqsədi deyil, bəli, bu da düzgün variantdır. Biz dedik ki, son məqsəd sözü bərabərdir, nəticələrə əsaslanır. Təlim fəaliyyəti isə həmin o nəticənin reallaşması zamanı istifadə olunan üsul və vasitələrdir. D variantında deyir ki, təlim fəaliyyəti təlim nəticələrinə uyğun şəkildə həyata keçirilməlidir. Bəli, çünki təlim fəaliyyətləri o təlim nəticəsinin reallaşmasına xidmət edir və E variantında dərs məqsədinə çatıb çatmamağı, nail olub olmamağı bu qiymətləndirmənin boynuna düşən bir vəzifədir. Ona görə E variantımız yanlışdır. 7-ci sual. Şagirdlər öz templi, deməli, harda öz templəri ilə işləmək, öz bildiyimdən nə vaxt əmin oluram? Təbii ki, tək işləyəndə, heç kimdən asılı olmayanda. Sonra, öz öyrənmələri haqqında təsəvvürə nə vaxt malik ola bilərəm? Təbii ki, özüm yalnız işləyəndə. Və bir də təbii ki, müstəqil iş zamanı sözün gördüysə, bu fərdi iş deməkdir. Yəni, 7-ci sual A variantıdır. 8. Bir-biri ilə bir-birindən öyrənmək. Daha sonra Pilus burada fikir veririk ki, yoldaşları sözü yox, bağlı fikirlərini yoldaşı ilə bölüşüb biliyini yoxlayır deyirsə, söhbət cütlərlə işdən gedir. Daha sonra 9-cu sual. Şagirdlərdə yenə də bir-birini aktiv dinləmək o zaman baş verə bilər ki, biz 2 nəfəri. Çünki qrupda ola bilər ki, qrup işi zamanı, tutaq ki, 5 nəfərdən ibarəti, 3 nəfər orada danışıb, 2 nəfər biraz uzaqdadır, bilmir söhbət nədən getsin. Sonra şagirdlərin
daha güclü şagirdlərdən öyrənməsinə şərait yaradır. Şagirdlərdə yardımlaşma hissi gördüysə, şəxslər arası intellektə sahiblik şagirdlər üçün xüsusilə əlverişlidir deyirsə, bu cütlərlə işdən söhbət gedir. Daha sonra keçək 10-cu suala. Rəy vermə bacarığı da o zaman yüksəkdə olur ki, cütlərlə işlədir, yadda saxlayaq. Çünki rəy vermə odur ki, belə deyək də, tutaq ki, mənim fikirlərimdən kimisə xoşuna gəlmədi və biz bir-birimizlə öz fikirlərimizi bölüşürük, birimizlə məsələn rəy veririk və ortaq bir qərara gəlirik. Yəni, rəy vermə bacarığının əsas məqsədi belə sizə loru dildə izah edeyim və bu da cütlərlə işdə daha yaxşı alınar təbii ki. Sonra, bilik və bacarıqların tətbiqi üçün daha çox şərait yaratmağa, fərqli fəaliyyət həyata keçirməyə və şagird yaradıcılığını yüksək tutmağa imkan yaradan üsullar deyirsə, bu cütlərlə iş və qruplarla işlədir. Çünki bilik və bacarıqların tətbiqi yalnız sistemli şəkildə olan və daha az vaxt aparan belə deyək, şəraitdə mümkün ola bilər. Bu da cütlərlə iş və qruplarla işdə mümkündür. 12-ci sual, bəzi şagirdlər çox, bəziləri az işləyirsə və pilusda şagirdlər arasında narazılıq yaranırsa, deməli ki, burada bir qrup fəaliyyəti var ki, qrupda bəziləri işləyir, bəziləri yox. O çox işləyən də təbii ki, az işlədiyinə görə digərləri ilə mübahisə eləyir. Ona görə bu qrupla işdir. 13-cü sual, daha çox ideya. Fikir, təcrübə bölüşülə bilir. Bütün şagirdlər prosesə cəlb olunması təmin olunur. Sual cavab, sinifin ümumi anlamasına şərait yaradır deyirsə, təbii ki, burada bütün siniflə işdən söhbət açılır. Baxın, açar söz kimi burada verir ki, sinifin ümumi anlaması. Deməli ki, bu bütün siniflə işdir. Daha sonra keçək 14-cü suala. Bəzən yalnız fəal şagirdlər iştirak edir. Utancaq pasiv şagirdlər qaldı diqqətdən kənarda. Pilus xaotik səsküy yarana bilər. Ümumiyyətlə belə yadda saxlayır ki, bu bütün siniflə işdir. Niyə görə bütün siniflə işdir? Çünki bütün siniflə işdə bir qədər belə deyək də, loru dildə deyəcəm, qarğa bazarı olur. Yəni, hər ağızdan bir avaz çıxır və biz bilmirik ki, kim danışdı, kim danışmadı. Çünki sualın cavabı adətən xor kimi səslənilir. Ona görə də burada biz utancaq və pasiv şagirdləri diqqətdən kənar qaldığına fikir verə bilmirik. Ona görə bu bütün siniflə işdir. Daha sonra keçək 15-ci sual. Tədris prosesi üçün metodun seçilməsi hansı amildə nasıl deyil? Yadda saxlayaq ki, metodun seçilməsi ilk başda təlim nəticəsi üçündür. Yəni, bu metod bərabərdir təlim fəaliyyəti. Və öncədən müəyyənləşməli olan şeylər təbii ki, burada özünü göstərməlidir. Sinif səviyyəsinə təbii ki, baxmalıyam. Hər metod hər sinifin səviyyəsinə uyğun ola bilməz. Pedagoji prinsip, idarə strategiyaları təbii ki, mütləqdir baxmalıyam. Mövzuma baxmalıyam. Fənnin sahəsinə baxmalıyam. Amma yekun qiymətləndirmə sonda olacaq bir şeydir və bu təlim nəticəsinin ölçülüb ölçməsinə xidmət edir. Yəni reallaşıb reallaşmamasına baxır. Ona görə burada mən metod seçilməsi zamanı yekun qiymətləndirməni nəzərə almaq lazım deyil. 16-cı suala başlayaq. Deməli, 16-cı sualımızda yəqin ki, özünüz oxuyarsınız. Burada ən əsas fikir verək ki, sona. Sondakı cümlələrə. Baxın, deyir ki, bir neçə söz yazıb onun ümumi cəhətini soruşur. Bir də ondan sonra deyir ki, əlamət və xüsusiyyətlər arasında ortaq nöqtə tapıb bir sözlə ifadə edilir. Deməli, əlamət və xüsusiyyət var. Biz oradan bir dənə söz çıxartmalıyıq ki, bu da oyun tapmacaya bənziyir, yəni anlayışın çıxarılmasına. Yəni, 16-cı sualda düzgün cavabımız D variantıdır. 17. Uyğunluğu müəyyən edə. Formal hakimiyyət, müəllim, ekspert, şəxsi nümunə. Bu, təlim modelləri mövzusuna aiddir. Ümumiyyətlə, təlim modelləri deyəndə iki dənə model yadımıza düşür. Müəllimə yönəlmiş, şəxsiyyətə yönəlmiş. Müəllimə yönəlmiş də müəllim aktivdir, şəxsiyyətə yönəlmiş də şagird aktivdir. Və müəllimə yönəlmiş də müəllimin 3 belə deyək üslubu var. 3 formada iştirak edə bilər. Bunlar formal hakimiyyət, müəllim, ekspert və şəxsi nümunədir. İndi bir-bir oxuyacağım, bunları yenə də deyirəm sizə. İnşallah vaxt olar, izah edərəm. Və burada gəlin bir-bir oxuyaq. Bilik və statusuna görə yüksək hesab edilir deyilsə,
Pilosda ənənəvi mühit sözün gördüyüsə bu formal hakimiyyətə aiddir. Daha sonra müəllimin əsas fəaliyyəti təlim fəaliyyəti boyu yönəltməkdir deyirsə, deməli burada müəllim belə deyək, ekspert kimi kənardan dayanıb baxır və sadəcə lazım olanda uşaqları yönləndirir. Ona görə bu ekspert müəllimə aiddir. Şagird ancaq informasiyanı biliyi pasiv şəkildə qəbul edirsə, burada da ekspert var. Çünki şagird müəllim yönəltdiyinə görə müəllim nə deyirsə ondan razılaşır. Və yanaşma necə olursa olsun müəllim davran, bu da şəxsi nümunədir. Şəxsi nümunədə yadda saxlayırıq ki, mən necə qavramışamsa şagird də elə qavrayır. Və ümumiyyətlə deyək ki, müəllimə yönəlmiş təlim modeli bərabərdir ənənəvi mühitə, mühitdir, şəxsiyyətə yönəlmiş də müasir təlim mühitidir. 18. Müzakirə xəritəsinin şagirddə formalaşdırdığı bacarıq. Deməli, müzakirə xəritəsi ancaq humanitar fənlərdə daha çox istifadə olunurdu və burada bir müzakirə var idi və debat üçün hazırlıq idi. Debatın mövzusu buradan müəyyənləşirdi, yadımıza düşsün. Burada proqnozlaşdırma var, nəyinsə öncədən xəbərdarlıq eləyirik, təhlil eləyirik mövzunu, məntiqi tənqidi təfəkkürümüz işləyir, fikirləri ifadə edirik təbii ki, amma burada sual tərtib etmə və sual vermə yoxdur. Çünki müzakirədə artıq bir mövzu var, suala ehtiyacı yoxdur. Biz sadəcə mövzu üzərində əlaqə yaradırıq və onu müzakirə edirik. Daha sonra keçək 19-cu suala. Müəllim şagirdlərdən dinləyib anlama. Deməli, burada gəlin, mən cümlənin hamısını oxumayacağım. Nələrə fikir veririk? Təhlil elədim, əsaslandırdım, argumentimi gətirdim, pilosda fikrimi müdafiə elədim. Deməli, bu nəyi bənziyir? Mən özümü, öz argumentimi gətirmişəm və əgər müdafiə eləyirəmsə, deməli ki, bunu kiməsə inandırmağa çalışıram, deməli ki, debatdan söhbət açıram. Debatda, deməli, necə idi? Müzakirədə lehinə-əleyhinə tərəflər var idi, hərə öz tərəfini müdafiə eləyirdi, öz argumentlərini gətirirdi və biz mütləq yerdə qalanları öz düşüncələrimizə, öz fikirlərimizə inandırmağa çalışırdıq ki, bu da olurdu üçüncü tərəfi inandırma. Deməli, fikri müdafiə etmə, əsaslandırma, argument gətirmə gördüysə bu debatdır. 20-ci sual simulyasiya və rollu oyunların oxşar və fərqli xüsusiyyətlərinə aid deyil. Deməli, yadda saxlayırıq ki, simulyasiya və rollu oyun hər ikisi eyni bir şeydir. Amma burada bir dənə fərq var ki, o da simulyasiyada məsələyə öz gözümüzlə baxırıq, amma rollu oyunda başqasının gözü ilə baxırıq. İndi bizə burada deyir ki, aid deyil. A variantında deyir ki, xəyali situasiya verilir hər ikisində, bəli, düzgündür. B variantında deyir ki, simulyasiyada başqasını canlandırmır, özünü canlandırır. Rollu oyunda özünü yox, başqasını oynayır. Ona görə B variantı ilə səhvdir. C-ni düz yazıb, rollu da başqasının gözü, simulyasiyada öz nöqtəyi nəzəri və pilot stereotiplərdən uzaqlaşır. Stereotip odur ki, bizim dildə desək, mentalitet. Bəzi, belə deyək, qanuniləşmiş şeylərdən uzaqlaşmaq. C variantı ona görə düzdür, təqlid etmək hər ikisi fəaliyyət düzdür və müxtəlif rollarda olmaq düzgündür. Deməli, yadda saxlayırıq ki, B variantı burada səhvdir, olmalı idi simulyasiyada öz gözü, rollu oyunda başqasının gözü. Daha sonra keçək 21-ci suala. Müəllim sinifdə şagirdə öz sinif yoldaşlarına hər hansı bir... Deməli, bu da yadda saxlayaq ki, simulyasiyadır. İndi bunu sizə deyəcəm. Həm də bu simulyasiyanın bir növü var. Təlim simulyasiyası. Bu təlim simulyasiyasıdır. Niyə görə? Yadda saxlayırıq ki, əgər belə bir cümlə görsək ki, gələn dəfə onlar müəllim vəzifəsini icra edə bilərlər, deməli ki, bu təlim simulyasiyasıdır. Yəni, özlərini müəllim kimi görürlər. Bu, məsələn, bizdə ənənəvi qaydada da var idi. Mənim tarix müəllimim orta məktəbdə bizə bunu tətbiq edirdi. Dadaşova Razgül, indidən deyirəm. Özünə də çox təşəkkür edirəm bizə tarixi sevdirdiyi üçün. Və
Bizim hər birimiz, hər dərs bir müəllim olurduq və dərsin idarəsini bizə tapşırırdı. Biz özümüz müəyyənləşdirirdik ki, dərsi hansı formatda keçəcək, kimə nə bilim qiymət yazmaq lazım idisə, onları özümüz qeyd edirdik, daha sonra müəllimi nəzərinə çatdırırdıq. Yəni bizim üçün belə deyək ki, hər cür şəraiti yaradırdı və bu özü təlim simulyasiyası hesab olunur. Yəni o vaxtı təbii ki, bunların adlarını bilmirdi müəllimlər, amma artıq təlim simulyasiyası hesab olunur. Daha sonra 22-ci sual, qərarlar ağacı hansı ardıcıllıqla tətbiq edilməlidir? Yada saxlayırıq ki, qərarlar ağacımızda bir problem olur, biz o problemi müəyyənləşdiririk, daha sonra problemin mümkün həll yolları, ideyaları müəyyənləşdiririk, sonra müzakirə eləyirik və həll yolları sona qədər müəyyənləşir, daha sonra isə qərar verib onu əsaslandırır. Nə qeydə? Birinci dedik ki, problem müəyyənləşdirilir. Deməli, elə bir, birdir. Daha sonra nə edirik? Baxaq. Beyin həmləsi ilə həll yolları, ideyalar bu ikincidir. Daha sonra nə edirik? Müsbət və mənfi üç həll yolu saxlanılır. Sonra 3 variantdan biri seçildi, ondan sonra da qərar qiymətləndirdi, yəni Y variantı. Məsələn, qərarlar ağacına belə bir nümunə göstərim. Deyirik ki, mən arıqlamaq istəyirəm və bu zaman nə edə bilərəm? Hərə bir tərəfdən fikirləri sürülür. Məsələn, biri deyir ki, dieta saxla, biri deyir ki, heç nə yemə, biri deyir ki, idman et, biri deyir ki, çörəkdən az istifadə elə, duzdan az istifadə elə. Yəni, bu kimi fikirlər yazılır cədvəldə. Daha sonra başlayırıq müsbətlərini, mənfi tərəflərini müzakirə edirik. Oradan 3 dənə yol seçdik, sonra 3-dən birini seçdik və qərarı qiymətləndirdik. 23-cü suala keçək. Müəllim birgə öyrənməni və yoldaş qiymətləndirməsini təmin etmək üçün sinifdəki yadda saxlayırsınız ki, sinifdəki bütün şagirdləri aktiv saxlamaq və dərsə cəlb edən üsul karuseldir. Çünki karuseldə biz demişdik ki, oturur o dairəvi saat əqrəbi istiqamətində, hər kəs sualın cavabını bir-bir yazır və ötürür yoldaşına saat əqrəbi istiqamətində ki, bu da bütün uşaqları dərsdə aktiv edir. Sonra keçək 24-cü suala. Bu da şagirdləri dərsə cəlb etmək üçün vasitələrdir. Buraxılmış məlumat, exotexnika və şagird zənciri. Testdən indi yadda saxlayarsınız yəqin ki. Mən də inşallah izah eləyəcəm bunu sizə. Baxaq, insanların ümumilikdə oyun, puzzle, crossword, tapmaca. Deməli, tapmaca necədir? Orada nəsə bir boşluq söz olur və ya crossword necədir? Söz, boşluqlar buraxılır və biz nəyinsə əsasında o sözü tapırıq. Deməli, burada bir məlumat boşluğu var, ötürülən bir məlumat var və A variantı 1-ə uyğun gəlir. Daha sonra B variantına baxaq. Sualı düzgün cavab verdikdən sonra digər şagirddən həmin yoldaşının nə dediyini təkrarlamağı istəməkdir. Bu yadda saxlayırsınız ki, exotexnikaya aiddir. Exotexnika bərabərdir təkrarlamaq, biliyin möhkəmlənməsi, güclənməsi. Ona görə C variantına baxın, yadda qalmanı gücləndirir, dinləmə bacarıqlarını inkişaf etdirir. Bu da exotexnikaya aiddir, gücləndirmə, yadda qalma sözünə görə. Və nəhayət, təkcə iştirakçılar deyil, həm də qurucuları olduğunu hiss etdirmək, bu da şagird zəncirdir. Şagird zənciri necədir? İlk sualın cavabını vermək üçün şagirdi müəllim müəyyənləşdirir. Yerdə qalan sualları cavablamaq üçün hər növbəti cavabı verən şagird digər şagirdi seçir ki, növbəti suala o cavablandırsın. Deməli, düzgün variantımız D variantıdır. Daha sonra 25-ci sual. Tərs sinif modeli haqqında deyilən hansı fikir yanlışdır? Mən tərs sinifi video formatında izah etmişəm və biz burada yanlışı axtarırıq. Baxmayanlar bir də baxa bilər. Tərs sinif ümumiyyətlə demişdik ki, yüksək texnologiyaların tətbiq olunduğu dərs modelidir, düzdür. Dərs əvvəlcədən şagirdə göndərilir. Bəli, zaten buna görə adı tərs sinif idi. Şagird biliyi müəllimdən alsa da məcbur olduğu mühitdə, ona rahat olan mühitdə öyrənir, düzgündür. Təlim sayı etibarilə daha az şagirdi əhatə etmir, daha çoxunu əhatə edir. Çünki mən oturmuşam evdə və video materialı eyni anda bir düymə ilə bir neçə şagirdə göndərə bilərəm. Ona görə elə yanlış olan D variantıdır. Daha az yox, daha çox olmalıydı. Y-də də video göndərmək imkanı olur. Buna uyğun tapşırıqlar verir. Y-də düzgündür. 26-cı suala keçək. Kinestetik təlim. Bunu sizə izah etməmişdim. Kinestetik təlim bərabərdir. Yadda saxlayaq ki, praktika tətbiq tələb edən bir təlimdir. Bu da aşağı
Tərs sinifdən fərqli olaraq aşağı texnologiyalı dərsə aid. Ümumiyyətlə aşağı texnologiyalı dərslərdə təlim modellərində kinestetik ekspedisiya, daha sonra differensial təlim, birbaşa tədris kimi dərslər var ki, bunlardan istifadə edə bilərik. Kinestetik təlim bunlardan biridir və baxaq, burada şagirdin yaradıcılığına geniş imkanlar verilməsi şərtdir. Bəli, çünki burada bir layihə yaratmaq, nə bilim çalışma, tətbiq var. Ona görə yaradıcılığa imkan verilir. Kinestetik təlim mühitində şagird təcrübə aparılır. Bəli, bu da düzgündür. Tədqiqatlarda bu təlim modelinin yüksək akademik biliklər verdiyi ilə çoxsaylı məlumatlar var deyir, amma əksinə tədqiqatlar göstərmişdir ki, bu təlim modeli yüksək akademik biliklər vermir. Yəni, mənfiləri var, mənfiləri daha çoxdur. Ona görə C variantı elə burada doğru olmayan fikirdir. D-yə baxaq, üstün cəhətlərindən biri odur ki, texnologiyadan istifadə etmək tələb etmir, bəli, çünki aşağı texnologiyalı təlim modelidir. Y variantında da bilikləri tətbiq etməkdə artırır və bacarığa çevirir, bu da düzgün variantdır. Deməli, yüksək akademik biliklər vermədiyi aşkar olunmuşdur. 27-ci suala baxaq. Uyğunluğu müəyyən edək, differensial təlim, birbaşa tədris və ekspedisiyanı bir-biri ilə əlaqələndirəcək. Baxaq, deməli, sinifdə əldə etdiyimiz nəzəri bilikləri yadda saxlayır, həyatda tətbiq etmək bu ekspedisiyaya aiddir. Bunun əsasında fənnin əsas konsepsiyaları, qanunları, prinsipləri ardıcıl və aydın şəkildə gördüyünüzsə, bu birbaşa tədrisdir və birbaşa tədris bərabər də ənənəvi mühitə bənziyir. İndividual şagirdin individual tələblərini gördüyünüzsə, bu differensial təlimdir və materialın nə qədər və necə verilməsi müəllim tərəfindən müəyyənləşdirilir. Bu da yadda saxlayın ki, ekspedisiyaya aiddir. Yəni, ekspedisiya D variantı, deməli, düzgün cavabımız da D variantıdır. İnşallah bunları sizə izah edəcəm. 28. Müəllimin verdiyi verilən sualın cavabını bilmədiyi təqdirdə nə etməsi daha doğru olar? Deməli, burada əslində baxaq cavablarla tapmaq olacaq. Suala cavab vermək xətrinə doğru olmayan cavab verməlidir. Xeyr, mən bu zaman uşağı yanlış istiqamətləndirəcəm. Ona görə A variantı səhvdir. B variantı şagirdlərin fikrini verilən sualdan yayındırmalıdır. Xeyr, bu zaman təbii ki, şagird düşünəcək ki, müəllim bunu bilmir ki, cavablandırmır. C variantı sualı şagirdlərə ünvanlayıb, sualı onların araşdırmasını, növbəti dərsə hazır etməsini tapşırmalıdır. Bu da əslində bir seçimdir. Yəni, mən olsam, mən bunu edərdim. D variantı sualın cavabını hələ bilmədiyini, ətraflı araşdırıb növbəti dərs cavablandıracağını bildirməlidir. Bu da mümkün variantlardan biridir. E variantı müəllim yoldaşından soruşmalı və uşaqlara xeyir. E variantı avtomatik olaraq yanlışdır. Amma mən burada C və D variantı arasında qalmışam. Düzgün cavab kimi D variantı götürülüb time kitabında səhv etmirəmsə. Amma yəni mənə görə ən uyğun seçim C variantı olardı. Çünki sualı şagirdlərə ünvanlayıb, sualı onların araşdırmasını, növbəti dərsə hazır etməsini tapşırmaq artıq belə deyə, onları həvəsləndirəcək. Hətta mən olsam, priz qoyaram ki, məsələn, sualın cavabını tapana növbəti dərsdə hədiyyə verəcəm. Yəni, bu kimi də yanaşmaq olardı, amma düzgün cavab variantımız D-di, bunu yadda saxlayaq. Yəni, şagirdə açıq-açığına deyirəm ki, bu sualın cavabını hələ bilmirəm, ətraflı araşdırıb növbəti dərsdə cavablandıracam. 29-cu suala keçək. Uyğunluğu müəyyən edin. Deməli, bunlar müzakirə metodlarıdır. Dəyirmi masa, Sokrat seminarı və akvaryum. İndi gəlin bunları bir-bir araşdıraq. Şagirdlərin bir-birinin zəif və güclü tərəflərini öyrənə bilirlər. Bu, təbii ki, o zaman baş verə bilər ki, ortada vahid bir fikir yoxdur. Və o da akvaryuma uyğun gəlir. Tənqidi müzakirə, yoldaş qiymətləndirməsi etikası akvaryumdur. Daha sonra bu strategiya
Mətnin analizinə əsaslandığı üçün burada müzakirə və interpretasiya üçün çoxlu əsas verən bir mətnin seçilməsi lazımdır. Bu yadda saxlayın ki, mətn bərabərdir seminar ardıcıllığı ilə yadda saxlasaz, bu Sokrat seminarıdır. İnşallah bunlar haqqında da sizə geniş danışacağam. Və nəhayət keçəcəyə, bu beyin həmləsinin bir növüdür. Beyin həmləsində olduğu kimi bunda da müxtəlif fikirlər topladıq, izahat dəyərləndirmə suallarına icazə verilmir. Bu düzgün variantımız olacaq. Təbii ki, dəyirmi masa. Çünki dəyirmi masa yəqin ki, çoxlarınız bu barədə bilirsiniz. Hamı bir stol başına yığışır və orada bir şey müzakirə olunur. Amma sual verilmir, izahat verilmir, sadəcə fikirlər toplanılır. Və D variantında deyir ki, əgər sinifdə şagird sayı az olsa və sinifin fiziki quruluşu imkan verərsə, bu metodu kiçik qruplar şəklində deyil, bütün siniflə də aparmaq olar. Bu da təbii ki, dəyirmi masaya aiddir. Yəni, düzgün cavab variantımız C-dir. 30-cu sual və nəhayət sonuncu sual. İnteraktiv dərs mühitinin yaradılması üçün lazım olan direktivlərə aid deyil. Bu da məntiqlə tapacağımız bir şeydir. İnteraktiv dərs bərabərdə şagirdin aktiv olduğu dərs. Şagird cəlb olunmağa həvəsləndirilməlidir təbii ki. Şagirdləri cavab verməyə, müzakirə etməyə və praktik tətbiqə sövq edən sualların verilməsi bəli. Təbii ki, şagirdi belə deyək, hərəkətə gətirməliyəm. Şagirdlərin diqqətini çəkən, onları cavab verməyə sövq edən təlim vasitələri təbii ki, bu da olmalıdır. Şagirdlərlə bərabər valideynlərin fəaliyyətlərə cəlb olunmaması, biz burada nəyə axtarırıq? Aid deyil. Əslində, belə deyək də, valideynlə eyni bir cəlbə olunmalıdır. İşçi qrupu yaradılmalıdır və burada D variantı yanlışdır. Şagirdlərlə bərabər valideynlərin fəaliyyətlərə cəlb olunmaması, əksinə valideynlər də yəni cəlb olunsalar, uşaq daha çox belə deyək, dərsdə aktiv olar. Deməli, bu Time 3-cü fəsil izahı idi. İzlədiyiniz üçün hər birinizə təşəkkür edirəm. Ümid edirəm, daha anlaşıqlı, aydın şəkildə izah etmişəm. Növbəti test izahında görüşənə deyim.